Bismillahirrahmanirrahim. Ya mügallibel gulubi vel ebsar. Ya müdemmirel leyli vel nahar. Ya mühevvilel havli vel ehval. Havvil halina ila ehsen ilha. Bu da bayram duası değil. Sağ ol. Acı. Yad eleyen sağ olsun. 1393 menzil ilimiz ne tür çeşdi, ne tür arzuların köşesinde yaşadık. Başla. Başlayın. Amir Məlim, əvvəl əvvəl bu bayramı bütün xalqımıza təbrik buyurub. Can sağlığı arz edirəm. Gələsin günlər nəsibi qismət eləsin. Sizin kimi ziyalıları da Allah bizlərə çox görməsin. Bu bir adət ənənədir, əvvəldən bizim xalqımızın arasında qalıb. Mən gözümü açandan bizim evimiz olubdur məscid. Sovet dövründə bu şeylər xəlbətdə keçirilirdi. Bizim evlərdə saxlanılırdı, bunların heç biri yadına gəlməz. Allah rəhmət eləsin, Məşədi Həsən Quluş ki vardı, Allah ona qarşı Allah rəhmət eləsin. O gələrdi, Mirəsən dayımda cəmaət yığışardı başına, oxuyardılar belə, bu suyu da paylayardılar. Ta ki bu geldi Sovet dövrünə qədər, Sovet dövründə 61-ci ildə birinci dəfə bu aşkariyə çıxdı. Demək də ki, xan bəzədilər. Allah rəhmət eləsin, Məşədi Hüseyni xan bəzədilər. Rəsul kişi də vəzir oldu. Qara Rəsul deyilər. Evet. Çox gözəl dəstgə birinci dəfə olduğuna bunu atla, bu çıban məhləsindən çıxartdılar, gəlsirdilər, o yəndən yox. Hüseyin cinabına, Həsən Qoğlu Hüseyin cinabına. Oradan gətirdilər, gəldi cinabın altında bunun yasavulları var idi. Əliyarı yasavul idi. Əliyarı göndərdik ki, gel Hüseyin bir gətir bura. Hüseyin də bir eyvanda durub da tamaş edir. Hüseyin gəldi, baş əymadı. Dedi ki, niyə gəldi baş əymadı? Dedi ki, belə də, dedi, görmürsən, dünya alıb, dünyaya şaq çıxıb, gəldim hava belə təm tərəfdir. Söhbət elədi, cəmaatı, qulaq atır. Dedi, səni cərm eləyirəm. O səbəb dedi ki, səni cərm eləyirəm. Nə cərmə? Fulan cəzirəni bəziyirsən, şah gedir, oturur orada, söhbət eləyir. Dərə yuxarını, yadıza gəlin. Hə, elədir, ben görmüşəm. Orada getdilər, bəzədilər, məsləkdən getdi, otur orada. Rəsul kişi bu cəmaatı danışdı, Allah səni qəlir, rəhmət eləsin, cəmaat görür. Güləşən bir tərəfdə, asılan bir tərəfdə, Allah səni rəhmət eləsin, Kərbəla ayədi, bir də meymun bəzədilər, birinci dəfə çox gözəl o ihvanı elədi. O zamanlar da onun adı elə qaldı, meymun oldu qaldı. İndi bu, o vaxtdan qalan məsələlərdir, bir də neçə idi ki, dəhmət çəkilib gəlirik, başardığımızı eləyirik. Bu da bir Azadan babadan qalmadı, bunu çox yerdə eləmirlər. Elədir. İranda bir neçə yer verirlər, Azərbaycanda çox az yerlərdə. Bu ədənəni biz indiyə kimi yaşatmışıq. Arzu edirik ki, bizdən sonra gələn nəsillər də bu ənənəni davam edətdirsinlər, ənənəni qoymasınlar qalsın. Dübarə xalqımıza xoş arzular edirəm, firavamız arzul edirəm. Hər kəsin nə arzusu var ürəyində, arzusuna çatırsın, gələsin bu günləri nəsibi qismət eləsin. Din xalqımızın firavanlığı ilə, din düşmənləri məhv olması ilə bu aminamanları Allah bizə çox görməsin. Dünya dağılır, əmin amanlıqda yaşayırıq. Bunun qədrini bilmək lazımdır. Allah əmin amanlıqı əlimizdən almasın. Dübarə hamınızı təbrik edin, can sağlığı arz edin. Sağ olun, sağ olun. Sizin də bayramınız mübarək.
Aksakta çünkü hemşe elimizin, babamızın baş üstünde var. Siz her biriniz. Hörmətli tamaşaçılar,
bugün karşı düşmanların daima gözdağı olan Azerbaycanımızın küçük bir köşesinde sıldırımlı dağlar koynunda yerleşmiş barlı bağatlı güzel tabiata, güverli çınara, azamatlı dağlara, samimi, mehriban, konakparver ve amaçlıver sakinlere malik olan kendimizde Nowruz şenliği keçirilir. Hürmetli hanımızın emriyle Nowruz şenliğini açık elan edirəm. Xanın adından sizin her birinize ayrı ayrılıkta yeni ilde uzun ömür, can sağlığı, xoşbəxtlik, saadet, aminamanlık ve işinizde günden tanımadık düşmanı. Oylağında at oynadır ermeni. Taladılar top dağıtmaz meşeni yaralanıp, talanıptır vatanim. Sevinip gülmeye hakkım yok mu? Düşman elindedir Ağdam, Qubatlı, Zengezur, Ağrıdağ, Göyce mahalı. Bugün de yitirdik biz Qarabağı. Para para olup ana vatanim. Sevinip gülmeye hakkım yok mu? Gel ben yaralıyam, gülmeyir üzüm. Bizden ayrı düşüp doğma Tebrizim. Azeri halkına budur son sözüm. Azat olmayınca ana vatanim. Sevinip gülmeye hakkım yok benim, hakkım yok mu? Bizim her birimiz İslam dinine hizmet ediyor. Ve İslam dininden de heyriye işi en bazı işlerden biridir. Ve geçen bizim katta heyriye cemiyeti taşkil olmuştur. Çok güzel taşkildi, çok güzel taşkilatdı. Çünkü kendin abadlı işlerine çok yakışı bakımlar. Bir o bakımdan bizim heyriye cemiyetinin sadri Rahman Malı burada iştirak edilir. Sözü verin. Xeyriyyə cəmiyyətimizin sadri Rəhman Mallına, o da
bizim bayramımızı tabrik ederim. Canan zamana sağ salamat, güle güle. Nefis bayramı düştü, düş dünyasında değildir. Ben diyorum ki bu Azerbaycanlılardan, bizim zatımızdan, kökümüzden kalma bir bayramdı. Şimdi bunu dünyada tasdik edilir. Artık UNESCO'da dine imana gelip nihayet Azerbaycan'ın Noruz bayramını dünya seviyesinde tanıyır. Ancak bu demek değil ki təkcə Azerbaycanlıların bayramıdır. Bütün şərqdə yaşayan, yani yazın gəlişini sevinen, əkib, biçən, tökən insanların hamısının Noruz bayramıdır. Hamınızı bu bayram münasibətiylə təbrik edirəm. Bütün dərd bala Azərbaycan xalqından götürülsün. Hamımıza şadlıq, əmin-amanlıq, xoş güzəran, xoş yaşayış, xoş niyyətli hər birinizin üzrə. Yaxına gəl. Dünya döyülükçe, Allah'ından bu akılasın. Hoşbaxt eləsin. Dağlar dönürsün. Allah'ın da istək, bir sevinək, bir gülək. Köynə xan, təzə vəkil. Ya, onun hakkında bir ekzotta yapmışlar. Ben bu famili ki görmüşsünüz. Oğlu, Allah rahmet eylesin benim dostum. Nasir ibni Kanahat'tan avtobusa gelip burada çıkarttım. Onu da diyerek ki bu da Nasir'in pulu aldım koydu. Çünkü bak bu bela baktı. Buyur. Yapma. Yapma. Ha dostum yok Nasir durun. Yok adam. Ne vurma bunu? Ne Kırmızı Talgı, ben de sizin bayramınızı tebrik edeceğim. Cezayirleriniz nasıl? Biriniz çılımınız mübarek olsun. Sen kurbanlar yiyorsun.
Əziz tamaşaçılar, üç növbədə hər birinizi ürəkdən salamlayıram. Hər birinizi Novruz bayramı, Saz bayramı, Söz bayramı, Yaz bayramı münasibəti ilə ürəkdən təbrik edirik. Yeni gün Novruz bayramı hamınızın ömrünüzü bəzəsin. Ruzunuz bol, işiniz avand olsun. Axar sularınız bulanmasın, arzularınız bənövşə kimi ətir saçsın, istəkləriniz başa çatsın. Arzum budur, Novruzda qüssə qəminiz yox olsun. Ürəklərdən geçsin bu, sevgi payınız çox olsun. Qoy bu təravətli Novruz bayramı, süfrənizi ruzu, qəlbinizi isə xoş hisslərlə doldursun. Sağlamlığınız möhkəm, arzularınız sonsuz, ümidləriniz gerçək olsun. Novruz bayramınız... Çözə çatıb qaşını, yeyər bayram aşını, İstər atsın ola, sıbaylığın daşını, bu Novruz bayramında. Öz gözümü bəzərəm Gedib sənə qız axtarım Hər tərəfi gəzərəm Gedib sənə qız axtarım Hər tərəfi gəzərəm Hər tərəfi gəzərəm Salam xala, xeyirdir xala Xeyirdir bala, xeyirdir Mən bu çosamı evləndirmək üçün Kiminlə? Elə səninlə Mənimlə? Hə, səninlə Mənimlə? Mən gedərəm oğlanam Onun pulu çox olsun Var, var. Pulum var. Var, belə bir an var. Pulum var, gələrəm. Bilirəm, gələrsən. Belə canımsan. Ah, belə yarımsan. Şimdə, çoza evlənməyə gəlir. Daşlı qala, tıngıllı daşlı qala. Qorxuram çoza gəlməyə, gözlərim. Mikrofonu tut yakına. Çoza, hardan gelirsen? Derbette. Derbette ne işin var? Alma alma. Alma aldığın ne nedi? Sattım. Bez pulun ne nedi? 300 aldım. Bez 300 ne nedi? Burnu verdi. Ah 300, ah 300. Burnu kaçan da 300. Başın sağ olsun, çoza. Yaşında 4 uşağım var. 16 yaşım var və 3 uşağım var. 16 yaşında 3 uşaq biraz çox deyil. Bana, mənə dedilər ki, bir uşaq olsa sən əsgərlik yapamayacaqlar. Bu oldu. İkinci də dedilər, ikinci də olsa səni yenə əsgərlik yapamayacaqlar. Bu da oldu. Yenə dedilər ki, üçüncü olsa yenə əsgərlik yapamayacaqlar. Üçüncü də oldu. Bana, sonra sənə qurban, sən gözəl qurban. Sonra qohum əqrabadan eşitdim ki, qızlar əsgərlik yapamırlar. Devam edin, devam edin. Devam edin. Alo. Alo. Salam. İndi isə Pertiko xala üçün Zəfran Dığı bəyə qulaq asın. Buyurun Dığı bəyə. Nə sualınız varsa soruşa bilərsiniz. Salam. Necəsin? Yaxşı, yaxşı. Neçə yaşınız var? 53 yaşım var. Neçə dəfə evlənmişsiniz? Evlənməmişəm.
İndi isə yaxşı, sizi çox uzatmadan gəlin. Geyinin, keçinin, gəlin. Dizdi, deyilib gəlin, mami çılpaq canlı da mı? İndi isə Kaçıqa xala üçün gələn dəvə bəyi səhniyə dəvət edirik. He, devam edin. Biz bir an sayımızı çok gözlettirmeden yavaş yavaş perdenin aradan kaldırır. Yavaş yavaş. Koy kesin. Acayip hayvanlara benziyorsun.
kendi kendimi yaptım. İstesem o günleri, istesem o yılları, istesem o gençliği verebilir misin bana? Veremezsin ki. Senin aşkına, senin sevdana, seninle tanıştığım o güne lanet olsun. Hayatımı kararttın, dünyamı yıktın. Senin sevdana, senin aşkına. Bana telefon oynuyor. İki rüzgar gibi geçti, ellerimde gençliğim